Azərbaycan Dövlət Aqrar Universitetində və Gəncə Dövlət Aqrar Kollecində keçirilən dayanıqlı inkişaf ayı çərçivəsində növbəti maarifləndirici təlim təşkil olunacaq. Azərbaycan Dövlət Aqrar Universitetinin Tələbə Həmkarlar İttifaqı Komitəsinin SDG Hub Dayanıqlı İnkişaf Mərkəzinin təşkilatçılığı ilə keçiriləcək təlim yoluxucu xəstəliklər və pandemiyalara hazırlıq mövzusuna həsr olunub. Təlim Epizepetologiya, Mikrobiologiya və Parazitologiya kafedrasının assistenti Nərmin Ələskərova tərəfindən keçiriləcək. Təlim çərçivəsində yoluxucu xəstəliklərin yayılma mexanizmləri, pandemiya riskləri və qlobal təcrübələr, profilaktik tədbirlərin əhəmiyyəti, ictimai sağlamlıq və maarifləndirmə, dayanıqlı inkişaf məqsədi 3 çərçivəsində beynəlxalq yanaşmalar mövzuları ətrafında müzakirələr aparılacaq. 18 may 15:00-da Aqronomluq və Zoomühəndislik Fakültəsi 239-cu auditoriya. Sağlam və dayanıqlı cəmiyyətin formalaşdırılması istiqamətində bilik və maarifləndirmənin artırılması məqsədi ilə hər kəsi təlimdə iştirak etməyə dəvət edirik.